Daha bir inyeksiyonu isə biz bazu nahiyəsinə, yəni dəri altına həyata keçirəcəyik. Yenə də əllərimiz dezinfeksiya olunacaq və ondan sonra dediyim qayda ilə şprisi açacağıq və iğnəni birləşdirəcəyik. İğnəni birləşdirdikdən sonra dəraltı inyeksiyalarda biz iğnənin kəsik tərəfinin və şprisin rəqəmlər olan tərəfini eyni səthə baxmağını təmin etməliyik. Çünki biz inyeksiyanı həyata keçirən zaman iğnənin kəsik tərəfi üstə olmaqla iğnəni vuracağıq. Rəqəmlərə baxmaqla isə yedirilən dərmanın miqdarını təyin edəcəyik. Burada da bayaq dediyim kimi dərmanı yığandan sonra onun havası çıxarılmalıdır və iki istiqamətdə biz inyeksiyanı həyata keçirə bilərik. Aşağıdan yuxarıya doğru və yaxud yuxarıdan aşağıya doğru. Və ona görə də şprisin tutma qaydası da istiqamətinə asılı olaraq dəyişilə bilər. Yəni, əgər biz aşağıdan yuxarıya doğru 45 dərəcə bucaq altında inyeksiyanı həyata keçirəcəksə, şpris belə qaydada tutulmalıdır. İkinci barmağımız iğnə ilə konusu fiksə edəcək. Baş barmağımız bizə tərəf, ön səthdə rəqəmlər olan tərəfə baxmalıdır. Digər üç barmağımız isə şprisin konusunu tutacaq. Və bu şəkildə bazu nahiyəsinin arxada əzələvi hissəsinə tapırıq və spirtlə dezinfeksiya etdikdən sonra iki barmağımızla büküş yaradacağıq. Büküş yaratdıqdan sonra xəstələr inyeksiya zamanı oturmuş vəziyyətdə, uzanmış vəziyyətdə ola bilər və bir hərəkətlə iğnəni biz daxil edəcəyik dəri altına. Ehmalca dərmanı yeridəcəyik. Yeritdikdən sonra pambığı qoymaqla bir istiqamətdə iğnəni əymədən, toxumaları yaralamadan biz şprisi çəkib çıxaracağıq. Bu bir istiqamətdir. Digər istiqamət isə yuxarıdan aşağı olmaqla həyata keçirilir. Bu zaman isə əksinə ikinci barmaqla beşinci barmaq öz yerini dəyişəcək və yenə büküş yaratmaqla yuxarıdan aşağıya istiqamətlə bu şəkildə 45 dərəcə bucaq altında şprisi iğnəni yeridəcəyik və dərmanı vurandan sonra yenə də şprisi əymədən çıxaracağıq.